Rusiyanın Suriyə və Çeçenstanda istifadə edilən çoxlülləli reaktiv yalıma atəş sistemini Ukrayna sərhədinə daşdığına dair ittihamlar var. Seni müxbirin Şənbə günü yayımladığı xəbərlərdə Rusiya ordusunun ən qorxulu, ənənəvi silahlarından biri olan TOS-1-in Ukrayna sərhədinə 100 neçə kilometr ərazıda Rusiyanın Belqroz şəhərindən keçdiyi qeyd olunub. TOS-1 şohrlüləri reaktiv yaylım atə sistemi T-72 tankını qruxurulmuş və Tilmobarik raketlər buraxan döyüş maşınıdır. Yüksək temperatur və təzyiqdə partlaya bilən, tosbir nüvə olmayan quru silahlarından ən güclüsü kimi tanınır. Məlumdur ki, Rusiya Ukraynanı işğal edərkən əsasən BM-21 şohrlüləri reaktiv yaylım atə sistemlərindən istifadə edib. Omnisint initial təşkilatının məlumatına görə, Rusiya ordusunun yaşayış məntəqələrində çoxsaylı reaktiv yaylımlı ataşir sistemlərindən və qanadı raketlərdən istifadə etməsi mülki əhalinin ikiləri ilə bağlı narahatlıq yaradır. Bir inkişaf araşdırma saytının Uraqan və Simen şabdı Qavalçıq raket atman sistemləri və onların döyüş sulsatlarının Ukraynadakı müharibədə istifadə edildiyinə dair dəlilləri araşdırdığı bildirilib. Rusiya prezidenti Vladimir Putin bazar günü bəyan edib ki, o Rusiya ordusuna öz çəkindirici qüvvələrini xüsusi döyüş missiyasına yerləşdirməyə əmr edib. Putinın açıqlamaları nüvə silahı təhlükəsizliyi kimi şərh edilsə də, Rusiya indi daha çox adi T-72 tanklarından istifadə edir və Ukrayna hücumunun zamanında tanklar BMP-3 döyüş maşını və Mi-8 və Ka-52 hücum helikopterləri kimi sistemlərdən istifadə edir. Rusiyalı Kəleci İnsan Hüquqları Naziliyinin sözçüsü Mariya Sakhorova xəbər dolu gedib ki, Finlandiya və İsveçin NATO qoşulması nəticələri ağrı olacaq. Sakhorova keçirdiyi mətbuat konfransında Finlandiya və İsveçin mümkün NATO üzvlüyü ilə bağlı açıqlamalar verib. Ölkələrin təhlükəsizliyinin başqa ölkələrin təhlükəsizliyi hesabına qurulmaması lazım olduğunu müdafiə edən Sakhorova, Finlandiya və İsveçin ilk növbədə hərbi blok olan NATO-da iştirakı ciddi siyasi hərbi nəticələrə gətirib çıxaracaq. Ölkəmizin cavab verməsini tələb edirik dəsin işlədilib. Bu şifahi açıqlamadan sonra eyni mesaj Rusiya Kardişdən nazilinin rəsmi Twitter hesabında paylaşılıb və Finlandiyanın NATO-ya qəbulunun ciddi hərbi və siyasi nəticələri olacağı bildirilib. Biz Finlandiya hökumətinin hərbi qaydaları əməl etməmə siyasətindən sadiqliyini şimali Avropada təhlükəsizliyi və sabitliyin təmin edilməsində mühüm amil kimi görüyü deyə Maria Sakrova bildirdi. Rusya tolmasının sabiq deputatı Ilya Ponomarev bildirib ki, Rusiyanın Ukrayna müdaxiləsinin tam iflası uğraması Kremlin rəhbərliyini əsl şok azılıb. Ponomarev Facebook səhifəsində qeyd edib ki, Erdönan məlumatına görə bu gecə Kremlin rəpri Vladimir Putin Uralda olarkən görüş keçirib. Rusiya komandanlığı Ukraynanın işğalını 4 gün ərzində həyata keçirmək planlaşdırırdı. Ancaq ordunun səyləri uğursuz oldu. Döüş əməliyyatlarının real mənzərəsi Ukraynanı tez bir zamanda ələ keçirməyə laşdıran Putinə qəzəbləndirib. Fevralın 20-sində olan məlumata görə rusların silah və qanadlı raket ehtiyatları tükənir. Yeni tədarüklər ən çox 1 neçə aydan sonra mümkün olacaq. Çünki Rusiyadakı hərbi zavodlar belə həcmlərə ayaqlaşa bilmir. Üstəlik, Rusiyanın hərbi kampaniyası xəlici r gündə təxminən 20 milyard dollar təşkil edir. Bu da ölkənin büdcəsi üçün ağır yükdür. Rusiya ol siyasiçinin sözlərinə görə Ukrayna ordusu və mülki əhalinin şiddətli müqaviməti Rusiya komandanlığını şoka salıb. Müharibə xərcləri gündə təxminən 20 milyard dollar təşkil edir. Putin hiddətlenir. Əmin idilər ki, müharibə asan bir gəzinti olacaq. Amma indi raketlər ağzır. Uzaqbaşı 3-4 günə çatacaq. Onlar iqtisadiyyat olunur. Silah yoxdur. Tula zavodu və Rotenbergin digər iki zavodu silah sifarişlərini yeni yetirə bilmir. Silahlar tükənir. Növbəti silah partiyası 3-4 aya hazır olacaq. Bundan əlavə, xammal da yoxdur. Yəni ola bilsin, bundan daha çox çəkəcək deyə sabiq deputat qeyd elədi. İki rus helikopteri Kievin şimalında hava-uzumla müdafiə sistemləri tərəfindən vurulub. Helikopterlər təxminən yarım saat əvvəl məhv edilib. Həsilə ballı fotolar paylaşılsa da hər iki tərəfin rəsmi məlumatı faktı təsdiqləməyə tələsmir. Böyük Britaniyanın neft şirkəti BP Ukraynadakı miqorbeyə görə Rusiyanın Rosneft şirkətinin 19.75 faizli payını oğurladığını iddia edib. Bu barədə təs məlumat yayıb. BP-nin direktorlar şurası dünən şirkətin Rosneft-dəki payının ləğv ediləcəyini açıqladı. BP 2013-cü ildən Rosneft-də 19,75% paya sahibdir. Bundan əlavə, BP-nin baş icraçı direktoru Binod Luni Rosneft direktorlar şurasını dərhal tərk edir. Rosneftin digər direktoru BP tərəfindən irəli sürülən keçmiş baş icraçı direktor Bob Todd-un da direktorlar şurasından istifa verəcəyi məlumatda deyilir. Qeyd olunur ki, bu qərar fonunda şirkət bundan sonra ehtiyatlı onun həcmi, hasilatı və mənbəyi barədə Rosneft hesabat verməyəcək. Həmçinin Rusiya şirkəti ilə digər birgə layihələrdən də imtina edəcək. Avropa İttifaqı Rusiya üçün hava məkanını tamamilə bağlayır. Bunu Avropa Komissiyasının rəhbəri Ursula von der Leyen özünün Twitter hesabında bildirir. Biz Avropa İttifaqı hava məkanını Rusiyaya məxsus, Rusiya qeydiyyatında olan və ya Rusiyalıların nəzarətində olan təyyarələr üçün bağlayırıq. Onlar Avropa İttifaqı ərazisinə eyni qalxa və ya uçub bir mənşələrdir deyə o qeyd edir. Qadağanın şəxsi təyyarələrə də şamil ediləcəyi qeyd olunur. Ukraynanın Horqov vilayətinin Kupiansk şəhərinin méri Gennadi Sokolşer Rusiya ilə bir çıxışna təəffül verdiyini etiraf edib. Mən Rusiya qoşunalarının alay komandirindən səs salanında danışıqlar təklifi ilə banla ona zəng gəldiyini bildirib. Həsilə bütün şəhərə basqın əldə şeyinidir. Mən danışıqlarda iştirak etməyə qərarına gəldim. Şəhərdə insan tələfatının və zədələnlərin qarşısına almaq üçün danışıqlara getdim deyə mər qeyd eləyib. Opkomissiya Silin rəhbəri Ursula von der Leyen fevralın 27-sində yayımlanan Euronews telekanalında müsahibəsində Ukraynanı Avropa İttifaqında görmək istədiyini bildirib. O qeyd edib ki, Ukrayna artıq bəzi Avropa proseslərində, məsələn, Ukrayna bazarının Avropa İttifaqının vahid bazarına inteqrasiyasında iştirak edir. Avropa İttifaqı ölkələri enerji sektorunda və digər sahələrdə də sıx əməkdaşlıq edir. Zamanla Ukrayna Avropa İttifaqının üzvü olmalıdır. Bu ölkə bizdəndir və biz bunu burada görmək essa ideia ou que ele Ukrayna prezidenti Volodimir Zelenkski ilə Böy Britaniyanın baş naziri Boris Johnson arasında telefon danışıqı olub. Liderlər Rusiyanın işğalı fonunda təhlükəsiz vəziyyəti və silah təchizatını müzakirə ediblər. Zelenkski qeyd edib ki, Johnsonla danışıqdan əlavə Polşa prezidenti Andrzej Duda ilə də söhbət edilib. Dövlət Başqanlığı qeyd edib ki, görüşdə təhlükəsiz vəziyyəti və Rusiyanın təcavüzünə qarşı birgə addımlar müzakirə olunub. Anti-müharibə koalisiyası fəaliyyətdədir deyə Zelenkski bildirib. Britaniya hökuməti rəhbərinin mətbuat xidməti dedim ki, Johnson Böyük Britaniyadan və müttəfiqlərindən Ukrayna müdafiə yardımının çatdırılmasını təmin etmək üçün mümkün olan hər şeyi etmə niyyətindədir. Eyni zamanda Sövrət zamanı Zeninski Böyük Britaniyanın baş nazirinin növbəti 24 saatın Ukrayna üçün həyəcdici olacağını deyib. Liderlər əlaqələri davam etdirmək barədə Rozga gəliblər.